Radar kanalı her birinizi salam izleyiciler ve bugünleri bizde Arma 3'tür. Bu ise her bir simülatordu. Herkese her bir simülatör salam verirəm. Kim sevirse her beni buradan hamı bir salamlar. Ondan savayı bugünleri bizde çok maraqlı bir misiya var. Bizim pilotumuzu xilas eləyəcək ve uzatmadan gəlin bu oyunumuza başlayaq, simülatorumuza başlayaq. Bugün Habil Mayer rolundadır. Azərindən mən bugünler kapitan rolundayıq. Misiyamız hakkında məlumat verəcək. Gəlin başlayaq. Mən başlayalım. Niye ne oldu? Ne olup mayor? Ne olup mayor? Neyse, ne olacak? Ya abi, Toyota bakkına siz abi çıkmaya tercih edeyim ben. Bizimkiler de iyi. Abi. Bizimkiler de anlamadım. Vuruldu, vuruldu. Ha, iki tane böyle. İki tane. Vuruldu, vuruldu. Vuruldu. Ya, kim vurdular? İmkan vermezler. Otobüskaya bir şey kalmamış ya. Şey? Düşüyorum, düştük. Mayor düştük. Hara geldik? Vuruldu gördüm. Yazın. Gördüm. Merkez, Davay, maşına, Biz maçı zıkayı tadı Aha, oldu. Tak uşaqlar. Vəziyyət pist. Nə edirik? Deməli, hava hücumu müdafiəsində, hava hücum müdafiəsi ermənilərin. Bizim vertolyotu vurur. Gedək. Özlərini müdafiə olaraq da göstərdilər ki, guya biz sərhədi pozmuşuq, amma özümüz gördük ki, vertolyot bizdən əvvəl. Düzdür. Yani, biz sərhədi bizdəyik. Vəziyyət yaxşı deyil. Tez çıxırıq yuxarı qaracağa. Oradan patlatlarımızı götürəyin. Şey oldu. Ondan sonra əməliyyat gözləyəcəyik. Əməliyyata gedirik. Yəni, böyük əməliyyat gözləyəcəyik. Çünki pilotlar əgər neytral ərazidədirsə, onları götürməliyik. Oldu, canan mayor. Düşün. Düşdük. Maşından sumkalarımızı, patlatlarımızı götürün. Hı-hı. Mən buradayım, Sviyaza çetin görün, başqa məlumat var. Hərbi hava qüvvələrindən əmir var. Eşidirsiniz, uşaqlar. Hı-hı. Eşidirik. Deməli, hərbi hava qüvvələrinin kəşfiyyat briqadasından məlumat gəldi. Belə ki, pilotun son düşdüyü nöqtədən etibarən düşmən əraziyə yayılıb, xəritəni açın. Yəni, siz yamısını bəri izah edəcəm. Hı-hı, açdıq. Deməli, X, xəritədə bir dənə X görəcəksiniz. Orada düşmən helikopterimizi vurandan sonra helikopter tam o X-in olduğu tərəflərə, yəni o ərazilərə düşüb. Əraziyə təxminən 5 kilometr radiusunda düşmən səpələnib, bizi gözləyirlər. Böyük ehtimal bizim gələcəyimizdən xəbərləri var. Yarıya qədər yolla gələcəyik. Abdera kəndi var, biz o kəndə qədər gedəcəyik maşından. Ondan sonra piyada gedəcəyik, gizli gedəcəyik, səs çıxartmıyoruz. Oldu. Mən bilmirəm, amma yəni dronlar baxıb daha sonra xəbər eləyəcəklər. Pilotumuzu əsirli ötürürlər. Biri şəhid olub, o birisi sağdı, o birisini götürüblər. Amma orada harada gizlədiklər, heç bir fikrimiz yoxdur. Böyük ehtimal orada havalimanı var. Ya havalimanında ya da orada balaca evlər var, onlardan birində. Onun oranı təmizi götürəcək. Ehtiyatlı olun. Birdən bizim pilotu vurub eləyər Suza. Suza ehtiyat. Oldu. Onda cənab mayor oturaq arxada, hazır gözlərlə durum qabaqda. Uşaqlar, ehtiyatlı olun, postdan birazdan çıxaracaq. Oldu. Mən hələ xəritəyə baxam, həm xəritə göstərib, həm də belə. Biz buradan düşə biləcəyik ki, düşük, cənab. Görürüm. Düşdük, nəzər düşdük, bəli. Deməli uşaqlar, aşağıda köhnə bir dənə çay yatar. Aha. Açıyoruz, böyləyirsiniz. Əvvəl oradan çay axır, indi biz aşağı düşəcəyik. Ox qoyuram, hətta qırmızı ilə seçirəm. Aha. Oraya nə hərəkət edəcəyik? Orada görürsünüz 40 təpəsi var. Aha. 40 təpəsindən baş düşmənin əgər varsa təmizləyib ondan sonra düşmənin istiqamətinə hücum edəcəyik. Bəli.
Əvvəlcə səssizcə gedəcəyik, kəşfiyyata gedəcəyik, ətrafı təmizləyib ərazini ələ keçirdikdən sonra başlayacaq pilotu axtarmağa. Vay, tez. Getdi, getdi, Azər, getdi. Kapitan Azər, gəl. Biz hər sağa getməliyik. Baxın, 28-də düşəcəyik indi aşağı. Mən təzədən çay yatağı ilə gedəcəyik, yuxarı 40-a, buradan 41 alıb, kəşfiyyat aparacaq. Davay, getdik. Getdik, Azər. Yavaş, Azər, getdik. Azər, sən saxlaşlar görürsən. Mən saxta yatakları görürüm, prosta bu təngilə fəsdənə. Otur, otur nişan al. Oturanda daha yaxşı nişan al. Ne edirik, cənab mayor? Nə vuracaq? Gördüm, Habil. Həmən gördüm, gördüm Habil, gördüm. Ne edirik? Gördünüz, götürəm. Ateş. Ateş. Getdi. Atılar, atılar, hadi atılar. Oh my god. Bomba Azar uzan, Azar uzan, Azar uzan, Azar uzan, Azar uzan, uzan. Uzan Azar, uzan, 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 uzan. Tak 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 tak. Ateş aldan gel, gören var. Solda mı eşitirəm? Azər tərəfdə eşitirəm ateşi. Oho, Azər onu vurur. Gördüm, gördüm. Aha, hardadır? Ha, o. Tam o düşdü. Uy, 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 uy. Azər sənə dəsən. Azər, mən Azərin yanındayım. Azər. Bak, çok kabağıyım. Gel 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 gel. Kovaktadılar. Gel gel gel. Görürüm. Azər, Habil gördüm sizi. İrəliyə, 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 irəliyə. Gördüm. Bu leşdən ölüb öldürdü. Oydu, Azər öldürməmişdi sən bunu. Düz yanına kesmişsən. Hərdən ola bilsin yaraldı, gəl pilotum, gəl. Uşaqlar bu evlərin birinin içində bizim pilot ola bilər. Azər hasta ol. Axtır, hasta ol. Pilotdan hasta ol. Oy, qulağım deşildi. Azər getdi şey keşfiyyata. Azər, mən soldakı evə gedirəm. Bu evə gedirəm, mənə... Tək getməyin, Şamı bir-bir gedəcək. Gəl, gəl, gəl. Azər, gəl. Üç nəfərlə. Kim oradan girir? Mən qabaqdan girir. Mən sağ pəncərədə baxıram. Siz pəncərədən pəncərəyə bax. Yox, oldu. Azər, ayağa qalx. Mən oturub gedəcəm sən ayaq üstə. İndi get qapının o bir tərəfində dayan. İşarə verəndə qapını açacağam. Oldu. Heç kim yoxdur içəridə. Hazıram, hazıram. Hazır. Hazırsan? Burada təmizdir. Heç kim yoxdur. Yavaş, yavaş. Gördün abi. Ha, gel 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 gel. Böyle bu. Böyle bu. Bu eve gelir indi. İndi burada ne gelir Habil? Kim oradan bakır? Tak, ben eğileceğim. Sen arkaya bakarsın pilotur. Azer de ayakta benim arkamda. Ben sağdan gelir hemşire kimi. Adam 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 adam. Asla. Öldürdüm. Tamam, öldürdüm. Buradayım, ben buradayım. O bir saat, Piotr, etrafı yaxşı təmizlə. Azər, Azər. Evə girəcək, evə giriş eləyəcək, tək girmə. Oho! Oho! Öldürün! Aha, bu pilot oradadır, pilot oradadır, gir, gir, buradadır, gir, gir. Buradadır, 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 buradadır. Gir. Şu, bunu öldürmüşdüm elə. Mərkəz, mərkəz, mayor Zeynov, mərkəz, mayor Zeynov. Pilotumuz. Pilotu tapmışam, pilotu tapmışam, əsirlikdən xilas elədik, bizə təcil dəstək, təcil dəstək lazım, tamam, tamam.
Oldu, oldu. Uşaqla indi vertolyot gələcək bizim üçün. Pilotu da götürəcək. Mən çöldə. Mən çöldə. Deməli, biriniz qapının ağzında durun. Mən buradayam. Mən qapının qapıdayım. Pilotu, sən qapının ağzında dur. Düşmən gəlsin şeylə. Azər, sən də pəncərədə dur. Mən burada. Pəncərədə bax, mən də bu bir tərəfə baxıram. Üç tərəfli mühasirəyə düşə bilərik. Tam hər şey ola bilər. Oldu. Qoruyun. Hər canınız bahasına pilotu qorumalıyıq. Oldu, oldu. Yaxlar. Mən baxıram burada hələlik. Mən tərəfdəkilər təmizdir. Mən tərəf təmizdir. Kimə aldım? Məndə, məndə, məndə. Orhan, video çəkirsən sən. Oy! Geçərdələ bunlar. Vur, vur, vur! Hər kim bisa vur. Getdi. Aaa! Yerinə düşdü. Prizaretka. Getdi. Üçü də getdi. Aha, bizim vertolyotlar, bizim vertolyotlar geldi. Ətraf nətərdi? Ətraf sakitçilikdi mən tərəf hələlik. Uşaqla pilotu qoruyur. Pilotu qoruyur. Mən qoruyuram. Vertolyotu da şey deyəm, vertolyotu demişəm, vertolyotu deyəm. Shift'e at, shift'e at, shift'e at, qonaqlar aradadır. Məndə yoxdur, mənim tərəf təmizdir. Mənim tərəf sakitçilikdi. Biləm ki, amma səslər gəlir deməli deyim də. 60 dərəcədən, 40-60-dan gəlir səslər. Mən sniperdən baxıram indi, optika ilə, heç kim görmürəm. Şov, mən gedirəm kontrola. Azər, hara geçsən, hansı dərəcə geçsən, deyirəm, mən sənə pəncərədən şey edeyim. Güdüm. 65-ci dərəcə. 65-ci dərəcə, gördüm. Gəl, sən keç, sən keç, birincim, sən görüm. Cənab Mayork, Habil, sakitçilikdir qabaq, heç kimə yoxdur. Yəni ki, 65-dən, düz, belə deyim, 80-dən kim sakitçilikdir? Pilotu götürürüm. Okey, götürdük pilot. Pilot məndə. Pilotu qoruyun, gəlin pilotu götürürüm. Buradayım. Vertolyot gəlin, 1800 göndərdilər. Süper, mən də şeyə baxıram indi. 240 dərəcə baxıram, heç kim yoxdur. Azər gəl 240-a. 60-80 təmizdir. Yəni ki, bir də deyim də, laf dəqiq olsun. Deməli... Gəməni qoru, gəməni qoru. Pilotu, getdik, pilotu. Getdik, getdik, getdik. Mən bunu aparacağım, sən məni qoru. Vay, qaş, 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 qaş. Arxan vertolyot var orada. Vertolyot hanı? Bəli, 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 xilas, xilas, xilas. 1, 2, 3, 4, 5 nəfər. Azər min, Azər min. Pilota minmə, oturmaq yerini. Aha, mindi, 1008. Ay, hamı mindi, hamı mindi. Hamı mindi, hamı mindi. Hə, bəli, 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 hamı mindi. Pilotlar da gəlsin, deyil. Zor oldu. Qalxdıq, Super, super, getdik. Bu da xilas. Olunduğumuz bizim pilotumuzu xilas elədik. O, buradakı qırıqa bax. Bura pilotlar düşdü. Sonra kimsə düşdü. Düşək, Habil, düşək. Çıxın, çıxın, ha. Çox çıxdım. Oho, Azər 1008-ə bax. Bu günləri biz pilotumuzu düşmən əlindən xilas elədik. Habil mayor rolundaydı və kapitan rolunda məndən Azər idi. Bu günləri biz üçümüz misiya yerinə yetirdik və bizim pilotumuzu xilas elədik. Hər kəsə minnətdaram izlədiyiniz üçün. İnanıram ki, hər bir simulyatçısının xoşunuza gələcək və gələcəkdə maraqlı, bundan da maraqlı bir ssenari üzərində biz işləyəcəyik və maraqlı bir roliklər hazırlayacaq. Çox sağ olun. Zəni üçün minnətdaram, kanala abunə olmağı da unutmayın. Sağ olun.